Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. İdman TV-nin efirindən hər birinizi salamlayırıq. Ümid edirik ki, bugün də günə gözəl başlamışsınız. Hər şey gözəldir. Günə gözəl başlayan dəyərli həmkarım, sənin də sabahın xeyir olsun. Sabahın xeyir olsun, könül. Sabahınız xeyir olsun, tamaşaçılar. Xoş gördük hər birinizi və növbəti səhərdə yenə bir yerdəyik. Bu səhər bir qədər fərqlidir. Bəli. Xüsusi bir gündür bugün, İqbal. Bugün xüsusi gün olmasının səbəbi əslində təqvimdə qeyd etdiyimiz hadisədir. Bugün çox dəyərli, çox hörmətli müəllimlərimizin günüdür. Bəli, doğrudan da çox maraqlı və bir o qədər də önəmli gündür, müəllimlər günüdür. Əslində, müəllim sözü bizim həyatımızın ilk sağlarından itibarən bizə yoldaşlıq eləyir. Ola bilər ilk sağlarda bu sözün fərqinə varmırsan, bu sözün nə qədər dərin olduğunu, nə qədər vacib olduğunu fərqinə varmırsan, ancaq zaman keçdikcə müəyyən bir peşəni, müəyyən bir həyatda yerin sahibi olandan sonra o illərə qayıdanda, xüsusən də belə günlərdə o illərə qayıdanda artıq başa düşürsən ki, doğrudan da o insanlar olmasaydı, o insanların əli, baxışı, düzgün yola qoymaq, istiqamətləndirmək olmasaydı, yəqin ki, fərqli nəticələr əldə olunardı. Əlbəttə ki, müəllimlərimizin dəyəri, önəmi böyükdür və bugün də verilişimiz boyu, proqramımız boyu müəllimlərimizi təbrik edəcəyik onlara. İdman ictimaiyyətinin nümayəndələrinin təbriklərini çatdıracağıq. İqbal, bugünün tarixinə gəlincə isə, əziz dostlar, bugün 1966-cı ildə UNESCO tərəfindən təsis olunan bir gündür və UNESCO-nun təşkil etdiyi konfransda müəllimlərin statusu məsələsi ilk dəfə müzakirə olunub. 1994-cü ildə elə yenidən UNESCO-nun təşəbbüsü ilə dünyada bu günün Beynəlxalq Müəllimlər Günü kimi qeyd olunmasına qərar verilib. Hazırda 100-dən çox ölkədə bugün xüsusi gün kimi təqvimdə öz yerini alıb. Azərbaycanda isə 1993-cü ilin oktyabrın 5-dən müəllimlər günü kimi qeyd edirik. Əslində, hər gün müəllimlərin günüdür. İqbal, hər gün biz onların qeydinə qalmalıyıq, onları düşünməliyik. Çünki müəllim gələcəyin aynasıdır. Müəllim gələcək üçün gözəl nəsillər yetişdirir. Müəllimin önəmi, dəyəri əvəzsizdir. Bəli, əslində bir müddət bu xoşagəlməzliklərin sayı çox olduğu müddətdə, yəni bu pandemiya məsələsində, bu virus dönəmində, onun daha güclü yayıldığı bir dönəmdə təbii ki, bütün bu məsələlərə riayət eləmək üçün məktəblərdə də müəyyən fasilələr oldu, virusun geniş yayılmasının qarşısını almaq üçün. Odur ki, həmin dönəmdə bir qədər, əsasən də aşağı sinifdə oxuyan uşaqların bir qədər uzaqlaşdı müəllimlərdən. Müəllimlər özləri də çox darıxdılar. Bəli, darıxdılar. Hansı müəllimlə söhbət eləsən, yəni darıxdığını, məktəbə getmək istədiyini xüsusi qeyd edirdi və bu baxımdan da müəllimlərimizi təbrik edirik artıq. Sentyabrdan yeni dərs ili başladı. Müəllimlərimiz də məktəblərdə, universitetlərdə, bütün təhsil mərkəzlərində öz fəaliyyətlərini gözəl şəkildə davam etdirirlər. Sağlam fikirli gənclərin yetişməsi üçün, uşaqların gözəl tərbiyə alması üçün əllərindən gələni əsirgəmirlər. Bugün İqbal bütün peşə sahələrində, yəni müəllimlik fəaliyyəti elədir ki, hər sahəni deyərdim əhatə edir. Yəni bütün istiqamətlərdə elə bizi yetişdirən müəllimlərdə, eləcə də idman sahəsində tələbələr yetişdirən uşaqlara sağlam həyat tərzini tədris edən müəllimlərimiz var. Əlbəttə ki, onları da təbrik edirik və İqbal, sağlamlıqdan danışmışkən, sağlamlığın təməlində duran müəllimlərin də bizə elə məktəbdən tədris etdiyi idman növləri var. Bugün həmin idman növlərindən biri haqqında yenidən söhbət açacaq. Hər gün əslində bu mövzuya toxunuruq. Müxtəlif roliklərimizlə, əziz dostlar, müxtəlif sujetlərimizlə sağlamlığın keşiyində duran idman növlərini təbliğ etməyə çalışırıq. Fitness də bunlardan biridir. Fitness ümumiyyətlə çox maraqlı idman növüdür. Bu idman növü ilə əslində hamı məşğul ola bilər. Yəni, həm çəki baxımından, həm yaş kateqoriyasından asılı olmayaraq hamı məşğul ola bilər və hamının məşğul ola biləcəyi ən faydalı idman növlərindən biridir. Yəni, bədən orada tam olaraq demək olar ki, hər tərəfli inkişaf eləyir, hər tərəfli hərəkət eləyir. Əsas məsələ də budur ki, hər tərəfli hərəkət eləyəndə orada müəyyən anatomik-bioloji proseslər gedir, metabolizma sürətlənir və s. və yaxır, bu artıq onun fəlsəfəsidir. Amma ümumi nəzəriyyə baxımından desək,
Çox faydalıdır, çox yaxşıdır. Və dünyada hazırda 200-dən çox növü olduğu bildirilir və istənilən növünün də fitnessin, istənilən sahəsinin də əslində təməlində bir məna dayanır. O da sağlamlığa xidmət etməkdir. Necə deyərlər, sağlam bədəndə sağlam ruh olar, əziz dostlar. Elə fitnessdən danışdıq. Daha ətraflı məlumatı isə növbəti materialımızdan əldə edəcəyik. Əldə edək. Salam, mən İncanı Maxat və Kardiyo mərk etmək üçün sizə timer lazım olacaq. Birinci hərəkətimiz kanatla olacaq. Kanat hərəkətini biz 4 set 30-45 saniyə arası edəcəyik. Keçid alırıq ikinci hərəkətimizdə. Fiziki aktivinizdə uyğun olaraq, qaçış xəttində 15-30 dəqiqə arası yeriməlisiniz. Əgər sizə boş yerimək yüngül gəlirsə, əlavə olaraq çəkilər götürə bilərsiniz. Sonuncu kardiyo hərəkətimiz pilləkəndə olacaq. Bu hərəkəti biz 7-15 dəqiqə arası edəcəyik. Gözəl məşqçimizə təşəkkürümüzü bildiririk, dəyərli məsləhətlərini verdi və idman elədiyi o fitness hərəkətləri də mənə elə gəlir ki, ev şəraitində də eləmək olar. Bəli, əslində, indi bəzi məqamlar var ki, məsəl üçün orada iplər var, müxtəlif alətlər var, onlarda müəyyən ki, amma onları da vəzləyəcək. Əvəz edəcək evdə, yəni vasitələr var, bundan da istifadə edib eləmək olar. Ev məsələsində müəyyən təcrübəmiz artdı bizim, yenə də o həmin karantin dövrünü nəzərə yada salmaq lazımdır ki, evdə qaldığımız müddətdə artıq bu ənənəmizi bir qədər inkişaf elətdirdik, bu istiqamətdə müxtəlif verişlərimiz də olmuşdu idman tiridə. Və elə həmin verişlərdə müxtəlif idmançılar öz təcrübələri ilə bölüşürdülər, bacarıqlarla görüşürdülər və adi insanlar üçün də çox yaxşı bir örnək idi bu. Həm də bu bir növ bir master klasdır, yəni bir dərsdir, bir efir vasitəsilə öyrətməkdir. Bu bir misiyadır, deyərdi, marifləndirici misiyadır. İqbal, bizim də efrimizdə bugün marifləndirici misiyanı davam etdirərək maraqlı və ilk dəfə olaraq bir rubrikamızı tamaşaçılarımıza təqdim edəcəyik. Bağlantımız olacaq, əlbəttə ki, bunun da səbəbi var. Çünki, əziz dostlar, bugündən etibarən İdman TV-nin efrində, İdman Səhərdə hər gün müxtəlif idman növlərini əhatə edən dərslər sizə təqdim olunacaq. Ümid edirik ki, bu bağlantılarımız ürəyinizcə olacaq və bağlantıda hazırda əməkdaşımız Azərbaycan televiziyasının fəaliyyət göstərən televiziyamızda və bütün televiziyamızın işçiləri üçün nəzərdə tutulan idman zalındadılar və bağlantımızı da oradan təqdim edəcəklər. Çox gözəl bir zalımız var, İqval, və bu zalda bizi gözləyən əməkdaşımız var, əməkdaşımız sahib və yanında olan mütəxəssisimizlə birlikdə sahibi salamlayırıq. Sahib, sabahın xeyir, günün uğurlu olsun. Salam Könül xanım, hər vaxtınız xeyir olsun, səhəniz xeyir olsun. Bizi izləyən tamaşaçıları da salamlayırıq. Biz bugün analoqu olmayan və digər heç bir telekanallarda, teleməkanlarda rastlanmayan, lakin doğma televiziyamız Azərbaycan televiziyasının idman zalındayıq və biz bugün izləyicilərimizə boksla bağlı ilk məşqimizi təqdim edəcəyik. Ondan öncə istərdik ki, zalımızda olan avadanlıqlarla sizi tanış edək. Zalımızda, yəni bizim həmkarlar üçün nəzərdə tutulan və müxtəlif əzələ qruplarına
inkişaf elətdirmək üçün fərqli trenajorlarla təchiz olunub. Və indi biz vaxt itirmədən qonağımız, həm də məşqçimiz olan Tamerlan Abdullayevin yanına keçid alırıq və məşqimizi start verəcəyik. Salam Tamerlan bəyim. Salamlar. Mənim Abdullayev Tamerlan, boks üzrə dünya çempionu, Avropa mükafatçısı, İslam oyunlarının mükafatçısı. Bir nömrəli təhsil Respublika İdman Məktəbinin məşqçisi Tamerlan Abdullayev sizə bugün boks dərslərini, boks fənləri üzrə dərsləri öyrədəcəm. Bunun üçün ilk növbədə biz qaçış hərəkətlərini başlamalıyıq, isinmə hərəkətləri birinci qaçışdan başlayalım. Hər bir idman növündə, hörmətli izləyicilər, olduğu kimi məhz boksda da birinci isinmə hərəkətləri olmadan məşqimizə start verə bilməliyik. Yəni, ən əsas ilk növbədə start nöqtədə biz isinmə hərəkətlərlə başlayırıq. Tamerlan müəllim, biz isinmə hərəkətlərini nə qədər müddətə? Təxmini 10 dəqiqə, 15 dəqiqə arası velosipedist də olar, qaçmaq da olar. Ən gözəli bunun açıq havada qaçmaqdır. Bizim şəraitimizə görə biz bu hərəkətləri eləyirik. Bu hərəkətləri qutarandan sonra isinmə hərəkətləri. İsinmə hərəkətlərini, yəni kardio tipli trenajorlarda etməkdənsə daha çox açıq havada məsləhət görürsünüz. Görürük. Ondan sonra bədəni qızdırıcı. Bəli, ikinci hörmətli izləyici, ikinci mərhələyə keçid alırıq. İsinmə hərəkətlərini, kardio tipli isinmə hərəkətlərini 10-15 dəqiqə etdikdən sonra biz ikinci mərhələdə artıq fəndlərə keçid alırıq. Orada növbə hərəkətlərdir, biləkdir, boyundur, dirsəklərdir, çiyindir, beldir, ayaqdır. Yəni bunların hamısını... Bəli, oynaq və sümüklərimizi belə deyərdik ki, istitməliyik. Çünki daha çox zədə riskləri, zədə faktorları bu nahiyələrdə olur ki, yəni ən əsas məqam məşqləri start verməzdən öncə isinmə hərəkətlərini mütləq dəqiq şəkildə yerinə yetirməkdir. Hərəkətlərini dəqiq yerinə yetirmək lazımdır ki, çünki travmalar olması, zədələr olmaması üçün isinmə hərəkətlərini yetirmək ən vacibdir. Ayaqları rəssəşk eləmək, qolları, ayağı, beli, boynu, yəni bunların hamısı vacibdir. Bunları eləyəndən sonra isə... Aha, Tamerlan müəllim, üzr istəyirəm. Bir-iki biz göstərə bilərik isim hərəkəti izləyicilərimiz üçün. Aha, çin oynaqlarını isidirik. Qabağa və arxa. Biz oynaqlarını, bəli. Yəni, görsün ki, idmana, yəni razminkasız başlamaq, yəni bunun özü bir səhvdir. Bunları eləyəndən sonra boks elə bir məşqlərində, boks idman növündə 3 zərbə var. Bunlar düz zərbə, altdan zərbə, bir də çəpəki zərbələrdir, yəni bakavoy zərbələr. Bunları əyani şəkildə bir dənə göstərərdiniz bizə, zəhmət olmasa. Boksa məşğul olmaqsa birinci ona stoika qoyulmalıdır. Dayaq qoyulmalıdır. Dayaq qoyulandan sonra yenə dediyim kimi, boksda 3 zərbə var. Bir düz zərbə, bunlar, bir bakavoy, bir də altdan. Bunlar 3 zərbədir, amma bu 3 zərbə yəni sizə asan görsənməsin, yəni adi görsənməsin. Yəni mən bu 3 zərbəni bildimsə, yəni mən boksu... Bilirəm, yəni mən vuruşa bilərəm. Çünki bu üç zərbənin müxtəlif vurma qaydaları var. Qabaqda, arxada, yanda, side stepdə çıxıb vurmalar, uqlondan sonra vurmalar, nuroqdan sonra vurmalar. Yəni bununla ilk növbədə bu təməldir. Təməl qoyulandan sonra boksdaşmağa başlamaq. Vərdiş halını alır və bunlar bir müddət sonra profesional şəkildə artıq irəliməyə doğru gedir, belə deyərdik. Saatlarca, günlərcə işlədikcə, təkmilləşdikcə, ondan sonra sizi yarışlara hazırlayırlar, yarışa çıxırsınız, bizim Azərbaycanın bayrağını qaldırırsınız. Çox gözəl. Zərbələrdən sonra bizdə indi uqlonlar, bir də nuroqlar var. Yəni zərbələrdən sağa tərəf, bir sola tərəf. Bunlar düz zərbədən atandı, düz zərbə atıldı, çıxıldı, düz zərbə atıldı, çıxıldı. Çıxanda mütləq əllər başı qorumalıdır ki, rəqibin atdığı zərbə
həm sən əllərlə, həm çıxmaqla, həm çiyinlə, həm dirsəklə bütün rəqibin zərbələrini müdafiə eləyəsən. Sonra nurox zərbələrdir. Məsəl üçün, baka boyu atılanda buradan nurox çıxıldı. Ayağıma fikir versəz, yəni burada bütün bədən işləyir. Çıxıldı, çıxıldı. Yəni, lüboy zərbədən burada yenə əllər yerində çıxıldı. Çıxılandan sonra ona salam. Əsas qeyd olunması məqamlardan biri də boks olmağına baxmayaraq, yəni bir çox insanlar fikirləşir ki, burada sadəcə əllərimiz işləməlidir, xeyr. Burada, hörmətli tamaşaçılar, ən əsas nüanslardan biri də bizim ayaq yəni hərəkətlərimizdə onlar da yəni bir növ sinxron şəkildə uzlaşmaq. Olduğu kimi, yəni boks idmanında yenə dediyim kimi, burada 3 zərbədir, yəni görsətdiyiniz kimi ancaq bu nahiyələrə zərbə yendirmək olar. Yəni, boks çox bir, həm bir ağır idman növüdür, həm də çox bir ağıllı idman növüdür. Çünki sən orada rəqibin ani bir səhvini tutub ona elə zərbələr yendirməlisən ki, o həmin zərbələrdən həm nağdan da düşə də bilər, həm nakalt da düşə bilər. Ən əsası sən bu döyüşü qalib gəlməlisən. Müəyyən bir məsəl üçün atrabotqalar deyirlər bizdə, eyni zərbələrin təkrarları. Yəni bu üç zərbənin nurokları, sidestepləri, çıxışları öyrənəndən sonra müəyyən bir zərbələr var. Məsəl üçün sağ, sol vuruldu, rəqib zərbə atdı, çıxıldı. Yenə həmin zərbə ayaqlarıma fikir versəz. Sahibə təşəkkürümüzü bildiririk, əlbəttə ki, müəllimizə də, məşqçimizə də təşəkkürümüzü bildiririk. Çox maraqlı məsləhətlər verdi. Əslində, bu məsləhətlərin çoxun, bəlkə də mən boksla çox maraqlanmamışam deyə bilmirdim və mənə çox maraqlı gəldi. Xüsusən o əl zərbələri və onun önəmlərini sıraladı. Və İqbal, bilirəm ki, sən də boksla məşğul olursan və sənin üçün boksun önəmi nədir? Bəli, boksla məşğul oluram və bu arada Tamerlan Abdullayeva xüsusi təşəkkür edəmək lazımdır. Bizim adlı sanlı boksçularımızdan biridir, həvəskar ringdə, dəfələrlə öz sözünü deyən idmançılardan biridir. Və boks hər şeydən əvvəl, yəni sözün yaxşı mənasında bu növə marağı olanlar üçün bir xəstəlikdir. Yəni, çətinin birinci dəfə məşq etməkdən başlayır. Çətini birinci dəfə, bəli, maraq göstərməkdir. Maraq göstərəndən sonra artıq qopmaq, aralanmaq olmur. Əməlli başlı, hər zərbə vurmaq, zərbənin vurulma qaydası və s. bunlar öz yerində. Amma hər şeydən əvvəl boks bir nömrəli mənə gəlir ki, stresdən azad olmaq üsuludur. Yəni, sən əgər streslisənsə, sən əgər həmin günün yolunda getməyibsə, məsəl üçün, boks zalına gedib, o quruşa deyilir də, boksa vurulan o kisə deyilir. O kisəyə bütün enerjini, bütün mənfi enerjini aşılaya bilərsən və tam bir saat ərzində, saat yarım ərzində oradan çıxanda tam rahat, tam sakit bir adam kimi çıxasın. Yəni, həm fiziki, həm mənəvi sağlamlığımıza xidmət edən idman növlərindən biridir. Elə klipimizdən də bəlli oldu ki, birazdan studiyamıza kimləri dəvət edəcəyik. Əlbəttə ki, dəyərli müəllimlərimizi bugün studiyamızda qonaq kimi qarşılayacaq. Çünki idmanı elmi şəkildə tədris edən, idman sahəsində gənclərin yetişməsinə xidmət göstərən dəyərli müəllimlərimiz var. İdman ictimaiyyətinin dəyərli nümayəndələri var və İqbal bugün o iki dəyərli müəllimimiz studiyamızdadır. İstərdim qonaqlarımızı studiyamıza dəvət edək. Bəli, dəvət edək və onları təqdim edib dəvət edəcəyik. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının prorektoru Təhminə xanım Tağzadə bizimlədir. Və eyni zamanda elə həmin akademiyanın baş müəllimi Anar Salmanov. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Dəyərli müəllimlərimiz, sabahınız xeyir olsun. Buyurun, əyləşin. Buyurun, Anar müəllim. Sabahınız xeyir, gününüz mübarək olsun, əziz müəllimlər, sizi təbrik edirik, uzun ömür, can sağlığı arzu edirik və bu məhsul, gözəl fəaliyyətinizdə hər birinizə uğurlar arzu edirik. Əlbəttə ki, bu günün önəmi çox böyükdür və bir müəllim kimi sizlərin fikirlərini eşitmək də xoşdur. Təşəkkür edirəm. İlk öncə mən səhər proqramının açılışı ilə sizi təbrik edirəm, uğurlar arzulayam sizə. Bugün yaxşı bir, gözəl bir gündür, müəllimlər günüdür. Mən öz adımdan, akademiyanın adından bütün müəllimləri təbrik edirəm və can sağlığı fəaliyyətlərində uğurlar arzu edirəm. Çox sağ olun, təşəkkür edirik, biz də təbriklərə qoşuluruq. Buyurun, Anar müəllim. Çox sağ olun dəvətinizə görə, minnətdaram. Bu studiya mənim üçün daha, belə deyək, önəmli bir
Doğma məkandır. Doğma məkan kimi. Mən də Təminə xanım dediklərinə qoşuluram. Bütün müəllim heyətini, müəllim Azərbaycanda bu fəaliyyətdə çalışan müəllimləri hər birini təbrik edirəm, hər birinə fəaliyyətində uğurlar arz edirəm. Əslində, İqbal, müəllimlərimizi biz hər zaman, yəni uşaqlıqdan belə görmüşük, məsuliyyətli, ciddi və günə erkən başlayan və hər iki müəllimimizdən soruşmaq istərdim, günə necə başlayırsınız, sizin gününüz, səhəriniz necə açılır? Əslində, biz çox şadıq ki, axır ki, pandemiyaya baxmayaraq, 2 ildən sonra biz ənənəvi tədrisə başladıq və 6500 tələbələr akademiya daxil oldu. Bu 2 il ərzində biz akademiyada gəzəndə biz sakitliyə dözə bilmirdik. Axır ki, tələbələr daxil oldu və kütlə yığıldı. Bildiyiniz kimi 2016-cı ildə ölkənin rəhbərliyi altında idman təhsili islahatları başladı və onların çərçivəsində 2017-ci ildə biz 7 təzə ixtisas açdıq. Məşqçilik 23 idman növü üzrə, bədən tərbiyəsi müəllimliyi, idman menecmenti və kommunikasiya və bədən tərbiyəsi idmanda reabilitasiya. Bu 4 ixtisas bakalavriyat səviyyəsində açıldı. Bundan əlavə biz magistratura səviyyəsində 3 ingilis dilli proqram açdıq. İdman jurnalistikası, idman menecmenti və həkimlər üçün idman tibbi və reabilitasiya. Bu təzə proqramların kurikulumları bizə köməklik göstərdi yaradılmasında. Böyük Britaniyanın qabaqcıl universitetlərin ekspertləri bizə kömək elədi. Məsəl üçün, idman tibbi və reabilitasiya magistr proqramı açılışında Böyük Britaniyanın 3-cü yerdə olan Oxford Cambridge-dən sonra 3-cü yeri tutan University College London əslində dünyada 70 min universitet arasında 7-ci yerdədir bu universitet. İdman jurnalistikası Sheffield Hallam-dan hal-hazırda biz Liverpool Universitetlə memorandum imzalayırıq və idman menecmenti Tübingen, Almanya'nın Tübingen Universitetlə birlikdə yaradılıb. Maşallah, bəli, əməlli işlər gedir, təcrübə mübadiləsi. Fəaliyyət sahəsi və o qeyd elədiyiniz əməkdaşlıq geniş şəkildə növbəti tədris ilindən də davam edir. Əlbəttə ki, sizin fikirlərinizi, dəyərli bu mövzuda sözlərinizi eşidəcəyik. İqbal, bizim növbəti təbriklərimizi tamaşaçılarımızın diqqətinə çatdırmaq istərdik. Bugün əziz dostlar, müəllimlər günüdür və müəllim peşəsini əziz tutan, onu layiqincə qiymətləndirən əlbəttə ki, tələbələrdir və bugün də tələbələr idman sahəsində öz sözünü demiş dəyərli idman ictimaiyyətinin nümayəndələri öz müəllimlərini, ümumilikdə Azərbaycan müəllimlərini təbrik edirlər. Gəlin, ilk təbrikimizə qulaq asaq. Mən Məmmədov Elxan cüdo üzrə dünya çempionu. Qazandığım uğurlara görə müəllimlərimə borcluyam. Nazım əm, salam. Salam, Məmmədov. Necəsin, müəllim? Çox sağ ol, qardaş, sən ne desən? Yaxşı, müəllim, bugün müəllimlər günüdür, zəng vurdum sizi, təbrik edeyim. Mənim üzərimdə sizin zəhmətiniz Allah sənə böyükdür. Allah sizə can sağlığı versin, Nazım müəllim. Çox sağ ol, qardaş, Allah səni saxlasın. Diqqətimə görə minnətdaram. Sən oğulsan da, səndən bir dənədir. Hə, çox sağ ol, Nazım müəllim. Çempion kimi də hələliyi bir dənəsən, idmançı kimi də, insan kimi də, tələbə kimi də bir dənəsənsən. Allah səni saxlasın. Allah sizə can sağlığı versin ki, çoxlu tələbələr yetişdirəsiniz. Yenədən Avropa, Dünya, Olimpiya çempionları yetişdirəsiniz, Nazım müəllim. Çox sağ ol, qardaş. Artıq dayı mən qocalmışam, sənin köməyimə ehtiyacım var. Gerək gəlib mənimlə birlikdə əlinə verəsən. İnşallah. Oldu müəllim, sağ olun, özünüzü qoruyun, özünüzdə müğayət olun müəllim. Çox sağ ol, qardaş, çox sağ ol, Allah səni saxlasın, çox sağ ol. Sağ olun, Nazım müəllim, sağ olun. Sağ olun, qardaş, sağ olun. Əziz müəllimlər, İdman TV sizi ürəkdən təbrik edir və çəkdiyiniz zəhmətin bəhrəsini görməyə arzulayır. Bəs sən nəyə gözləyirsən? Elə indi, zəng et, təbrik et. Bəli, hörmətli tamaşaçılar, belə maraqlı təbrik izlədik. Bu ideyanı, bu cür ideyalarla dolu olan, kreativ, yaradıcı ideyalarla dolu olan həmkarımız, rejissorumuz Səbuhi Manafova borçluyuq. Onun həm beyninin, həm də
əlinin əməyidir, məhsuludur. Bəli, Səbuhiyə təşəkkür edirik və İqbal, bəli. Bu əslində ardıcıldır. Yəni bir neçə belə maraqlı rolikimiz var, təbrikimiz var və Səbuhiyə çəkdiyi zəhmətə görə də təşəkkürümüzü bildiririk və burada iştirak edən, müəllimlərini təbrik edən dəyərli idmançılarımızın fikirləri, müəllimlərinə göstərdikləri ehtiram əlbəttə ki, önəmlidir. Və ardını da birazdan təqdim edəcəyik, yəni ardı var. Bir-bir gələcək, Səbuhinin adını vurguladıq, Manafovun. Bu arada o öz soyadını Manafov deyə çəkilməyini xoşlayır. O bizim o məşhur Qatarda TV tamaşasında Dadaşov deyirlər, o da Manafov, Səbuhi. Hər halda çox sağ ol, böyük iş görmüsən. Və qonaqlarımıza qayıtmaq istəyirdik. Anar məlim. Maşallah, artıq müəllim adını çoxdan da daşıyırsınız və bayaq görüntüləri izləyərkən könül belə bir müraciət elədik. Görəsən, Anar müəllimi bugün ilk kim təbrik edib və təbrik edən olubmu tələbələr arasında? Təbii ki, səhər tezdən durdum, gördüm WhatsApp-da, bilirsiniz, biraz internetlə problem var idi. Bəli, bəli. Səhər tezdən durdum, WhatsApp-da xeyləm tələbələr vardı. Yəni, belə deyək də, bilirsiniz ki, illərdir, 18 il ilə yaxındır idman oyun növləri kafedrasında, futbol kafedrasında çalışıram və orada da bizim keçdiyimiz dərs, yetişdirdiyimiz tələbələr, istər məşqçilər, müəllimlər, futbolçular, hakimlər, yəni kütlə baxımından idman növünə baxanda futbol birinci yerdədir dünyada, həm Avropada və bu gün də həmin o tələbələr bizim sıralarımızdadır, elə mənim sıralarımdadır. Və həm hakimlik baxımından biz onlara dərs deyirik və hətta bizim bugün olan tələbələrimiz də, bilirsiniz ki, elə ad da çəkə bilərəm, bugün magistraturada bizim iki tələbəmiz var, Fərid Hacıyev ilə İmami Rəhman, hansı ki, mən onların elmi rəhbəriyəm və Premier Ligada keçən həftə birinci oyunlarını idarə elədilər. Bir dənə deyil, təbii ki, bu adlar çoxdur, yəni bu il tələbə, magistr kimi ad daşıyan tələbədən daşıyam. Amma belə ümumiyyətlə baxanda bilirsiniz ki, futbol kafedrasında təməlini qoymuş Allah rəhmət etsin, Ələkbər Məmmədov kimi, Tofiq Bəhramov kimi şəxslər kafedra müdürü vəzifəsində çalışıblar və biz də ənənəvi olaraq həmin o istər Ələkbər Məmmədovun, istəyir Tofiq Bəhramovun ənənəsini davam etdirir futbol kafedrasında və bizdə də yetişən istər elə hakimlik öz peşəmdən danışım, hakim kimi. Bugün bilirsiniz ki, Əliyar Ağayev, hansı ki, kateqoriya 1-də hakimlər kateqoriyasında birinci kateqoriya layiq görülüb və orada da Avropada, dünyada Azərbaycanı təmsil edir. Və digər mütəxəssislər, Vüqar Əsənlisi var, Feyzi Feyzullayev var və digər şəxslər, hansılar ki, bugün hakimlik edirlər. İstər müəllimlik baxımdan, istər məşqçi kimi, istər futbolçu kimi də bizim əksər tələbələrimiz bugün öz sözlərini deyən futbolçu. Əminə xam, bəs digər idman növlərinə, ümumiyyətlə, tədrisə tələbələr arasında, idmançılar arasında maraq necədir? Bu sizi qane edirmi? Bilirsiniz, dediyim kimi, məşqçilik ixtisasında, ixtisas çərçivəsində 23 idman növü bizdə var. Ən belə popülar deyim idman növləri əvvəla güləş idman növləridir. Yunan-Roma, sərbəst güləş, milli güləş, tək mübarizli idman növləri, judo, sambo və s. Və ikinci yerdə futbol. Ona görə ki, ən belə çox tələbələr bu iki ixtisası, kütlə ixtisası bunlar seçirlər. Amma mən bir söz də demək istəyirdim. Biz məşqçiliyə gələndə, mən demək istəyirəm ki, məşqçilik sadəcə məşqçilik ixtisası döyür. Müharibənin ilk günündən, bizdə deməli, 2017-ci ildə bizdə multimedia mərkəzi yaradılmışdı jurnalistləri hazırlamaq üçün və elmi tədris laboratoriyası yaradılmışdı. Müharibənin ilk günündən, deməli, mərkəzi klinik hospitalından bir yerdə, hərbi hospitalından bir yerdə biz bu elmi tədris laboratoriyasının çərçivəsində hərbiçilərin reabilitasiyasına başladıq. Orada bizdə komanda çalışır. O komandada tək bizim ingilis dilli həkimlər üçün magistraturanın məzunları yox. Orada məşqçilər də fəaliyyət göstərir və onların fəaliyyətin rolu çox böyüydü.
Biz deməli 70-75 hərbiçi hal-hazırda reabilitasiyadan keçib bizim laboratoriyadan. Onların əksəriyyəti qayıdıb hərbi xidmətə. Onların aralarında bərpa olunublar və bu prosesdə məşqçilərin rolu çox böyükdür. Əslində sizin bu qeyd elədiyiniz məqam, gördüyünüz işlər doğrudan da çox təqdirə layiqdir və dəstəyinizdə xüsusi önəm daşıyır. Həm o reabilitasiya mərkəzində o qazilərin müalicəsi olsun, həm onların psixoloji, yəni yenidən həyata qayıtma, yenidən cəmiyyətə adaptasiyası məsələsi olsun. Bu baxımdan da əlbəttə ki, xidmətləriniz danılmazdır və bu mövzuları və digər fəaliyyətiniz istiqamətini birazdan suallarımızla əhatə edəcəyik. Növbəti təbrikimiz var, İqbal, mənə də maraqlıdır. Müəllimlərimizi bu dəfə hansı tanınmış idmançımız təbrik edəcək? Mən Şahin Atamov, karate üzrə dünya oyunlarının qalibi və Avropa çempionu qazandığım nailiyyətlərə görə müəllimlərimə borcluyam. Sevməm, zəng elədim, sizi təbrik edirəm. Bugün müəllimlər günündə bilirsiniz. Bilirsiniz ki, mənim idmanda ilk addımlarımı sizin sayənizdə olub, sizin köməkliyinizlə olub. Karatedə bir növrəmi qoymuşsunuz. Çox sağ olun, öpürəm, Allah razı olsun, Allah sizi var eləsin. Neçə-neçə belə tələbələriniz olsun ki, gələcəkdə dünya Avropa çempionu olsun. Sağ ol, müəllim, öpürəm, təbrik edirəm. Sağ ol, müəllim, hələlik, sağ ol. Əziz müəllimlər, İdman TV sizi ürəkdən təbrik edir və çəkdiyiniz zəhmətin bəhrəsini görməyi arzulayır. Bəs sən nəyə gözləyirsən? Elə indi, zəng et, təbrik et. Bəli, günə, bəli, yenidən başlamışıq, günə təzə başlamışıq əziz dostlar, elə zəng edin, müəllimlərinizi, dəyərli müəllimlərimizi təbrik edin. Zəng et, təbrik et, maraqlı şuarı da var. Yəni, başdan yaxud düşünülmüş bir prosesdir, maraqlı bir prosesdir. Təhminə xanım, sizə belə bir sual vermək istərdik. Bax, idmançılar müəyyən qədər bəlli olduğu kimi digər insanlarla müqayisədə xarakter baxımından bir qədər daha fərqli xarakterə malik olurlar. Bəziləri ipə-sapa yatmayan olur, bəziləri daha belə ötkəm xarakterli olurlar. Bax, yəni, müəyyən mənada çətin xarakterli insanlar olurlar belə baxanda. Bax, bu xarakterli insanlarla bir müəllim kimi, pedagog kimi çalışmaq, işləmək nə dərəcədə çətinlikləri olur və bu çətinliklərin öhdəsindən necə gəlmək olur və gəlirsiniz? Çox sağ olun sualınıza görə. Əslində, çox yaxşı sualdır. Mən ixtisaslı həkiməm, ona görə birinci dəfə akademiyaya gələndə mən bir balaca çəkinirdim ki, ona görə ki, idmançılar çox möhkəm xarakterli insanlardır. Əslində, biz tələbələrimizi çox sevirik. Bir tərəfdən möhkəm xarakter, bir balaca çətin idarə olunan xarakterdir bir tərəfdən. O, bura tərəfdən, siz məsəl üçün elə, mən hər dəfə müharibəni misal gətirirəm. Amma müharibənin birinci gündən 75 nəfər bizdən könüllü getdi. Akademiya 13 şəhid verib. Ona görə siz kimsə bizim tələbələrimizdən danışanda ki, dələ düzdülər, belədir, helədir. Mən həmişə deyirəm ki, bizim tələbələrindən yaxşı tələbə yoxdur. Doğrudan da belədir. Biz çox sevirik onları. Əlbəttə ki, o dediyiniz amillər, o xarakterdə olan İqbal, o güclü məqamlardır ki, o tələbələri yarışlara aparır, beynəlxalq yarışlarda ölkəmizi yaxşı şəkildə təmsil edirlər, medallar qazanırlar və bayrağımızı ucaldırlar. Bəli, ən önəmli olan da elə budur. Məhz düşünürəm ki, o xarakterdə gələn o gözəl xüsusiyyətlərin də təsiri burada mühümdür. Anar müəllim, necə düşünürsünüz? Mən deyə bilərəm ki, müəllim kimi, müəllim birinci növbədə psixoloq olmalıdır. Yəni, yanaşma var da. İndi mənim üçün biraz daha hasantdır. Niyə? Çünki hakim kimi meydanda oyunu idarə eləyəndə 22 fərqli insanı idarə eləyirsən. Və tələbələr də onun kimidir. Yəni, elə yaxşı futbolçular da hakimlər də onların içindən yetişir. Sadəcə, hərəsinə bir yanaşma var. Yəni, dələdüz insanın da öz dili var.
normal xarakterində insanın öz dili var. Yəni psixoloq kimi yanaşanda, yəni dil tapmaq olur və idarə etmək olur. Yəni idarə etmənin də bir növü o psixoloq olmaqdır. Anladım, bax, hakimlik məsələsi var. Bəli. Da siz illərlə hakimlik eləmişsiniz, indi bu istiqamətdə öz təcrübələrinizi bölüşürsünüz. Bax, elə sizə elə gəlmirmi ki, hakimliyə gələn insan birinci növbədə onun xarakterində müəyyən ədalət olmalıdır? Təbii ki, biz o seçim də var bizdə. Yəni istər fiziki cəhətdən, nəzəri cəhətdən, psixoloji cəhətdən, nə tə ki o futbol idman növündə ki 5 hazırlıq növü var, elə də hakimlərdə. Sadəcə təbii ki xarakter birinci yerdədir bizdə. Çünki meydanda hakimin xarakteri önəmlidir. Niyə? Çünki hakim ki qərarında tərəddüd etdiyi, hardasa tərəddüd eləyəndə vərəqəni məsələn verim, verməyim, o xarakterə bağlılıq olan bir şeydir. Ona görə də, yenə deyirəm, hər bir insan, yəni iş olan yerdə səhv ola bilər, hakim də onun kimi. Sadəcə o səhvi etməyi qorxmamalısan. O da, yenə deyirəm, xarakterdən irəli gəlməlidir. Təbii ki, xarakter birinci növbədə və bugün bilirsiniz də, psixologiya idman sayəsində hansı yeri tutur. Ona görə də biz öncədən çalışırıq, onlarla bu səmtdə işləyək. Bax, bu yönümdə işləyək. Xarakterdən söz düşmüşkən, İqbal Təhminə xanım haqqında onu qeyd etmək istərdim ki, hər zaman biz sizi pozitiv görürük, gözəl görürük, Təhminə xanım. Yəni, hər zaman üzünüz gülür və həmişə belə olsun. Bəs mənə maraqlıdır, istər tədris prosesində olsun, istər universitetdə olsun, Təhminə xanımın hansı məqamlar halını, keyfini poza bilər? Hörmətsizlik. Birinci növbədə. Hörmətsizlik. Anar müəllim düz dedi, hər tələbəyə öz yanaşma olmalıdır, amma əsas yanaşma hörmətdir. Bütün insanlara hörmətlə yanaşanda o qarşılıqlı olur həmişə. Həmişə qarşılıqlı olur. Məncə belə. Təmin xanım, bəs idmançıların ümumiyyətlə tədrisə münasibəti necədir? Çünki bizim alışdığımız bəlkə də belə bir yanlış fikir var ki, idmançılar tədrisə çox da meyil göstərmirlər, çox da mütaliəyə meyil etmirlər. Sizin illərdir bu sahədə işləyən müəllimlər kimi, pedagoglar kimi bu fikirə münasibətinizi öyrənmək istərdim. Bilirsiniz, 5 il bundan qabaq əslində bu islahatlar ona görə başladı ki, tələbələrin tədrisə yanaşmanı dəyişmək lazım idi. Bizdə 800-ə yaxın tələbələrimiz arasında 800-ə yaxın milli yığmanın üzvləri var. Onlarla çox çətindir, ona görə ki, onlara da çətindir tədrisə qoşulmaq, ona görə ki, onlar zborlarda olurlar, tez-tez ölkənin kənarına çıxırlar və s. və s. Əslində, bu cəhətdən pandemiya belə demərəm ki, yaxşı oldu, amma bizə imkan verdi ki, onlayn tədrisi quraq və bu cəhətdən onlara imkan yaratdıq ki, harada, hansı ölkədə olsalar da tədrisə onların qoşula bilərlər. Ancaq, mən sizə deyim, çoxlu bir dəyişiklər əmələ gəldi bu islahatlar çərçivəsində və hal-hazırda siz gəlsəz akademiyanı tanımayacaqsınız. Olar bir dəndə mən əlavə edəyim. Səmmi deyim, mən 97-ci ildə İdman Akademiyasının məzunu olmuşam, 2001. Və 2003-cü ildə müəllim kimi fəaliyyət gözlədirəm. Səmmi deyirəm, mən bugünkü şərait, yəni 4-5 il ərzində, bax, bu qurulan strukturu, bu qurulan şərait hələm heç bir dövrdə olmuyor. Tələbələr üçün bugün hər bir qapı açıqdır örgənmək üçün, inkişaf etmək üçün. Bugün İdman Akademiyasının tam fərqli akademiyadır. İnanın. Bəlkə də onu siz deyirsiniz, fikirləşirlər ki, əşi idmançı dərsə gəlməyir. O qədər maraqlıdır ki, uşaqlar özləri dərsə gəlmək istəyirlər ki, idman, hətta o deyilən babu 800 nəfər ki var, onların boş vaxtın, yəni təbii ki, məşq toplantısı çıxmaq şərti ilə, məşq toplantıda bilirsiniz də, ölkədən kənarda da olurlar, daxildə da olurlar, amma hamı maraq görsədir. O qədər maraqlı, o qədər o infrastruktur düzgün,
yerində qurulub ki, tələbələrimiz də can atır akademiyaya gəlmək. Yetər ki, əslində, bəli. İdman Akademiyasının iki nümayəndəsi o qədər təriflədi ki, İdman Akademiyası. Bəlkə magistratura falan düşünək. Olar, əlbəttə ki. Niyə də yox magistralar? Niyə də yox? Bəli, lazımdır. Elə, hörmətli tamaşaçılar, bax, biz bu düşüncələrə dalırıq. Sizə isə növbəti təbriki eşitməyiniz qalır. Mən Nizam Paşayev. Ağır atletika üzrə Avropa və dünya çempionu bu qazandığım nailiyyətlərə görə müəllimlərimə borcluyam. İsmail mənim salam. Zəyi vurdum sizi müəllimlər günü münasibəti ilə təbrik edirəm. İsmail mənim sizə can sağlığı, uzun ömür arz edin. Sağ olun, Nizamim. Təşəkkür edirəm. Mən səni də təbrik edirəm, sən də müəllimsən. Və bu günləri mənim ən sevimli tələbələrimdənsən. Üç dəfə dünya çempionu olmaq, Avropa çempionu olmaq hər adama qismət olmaq. Mən də səni təbrik edirəm. Çox sağ olun, İsmail. Çox sağ olun, minnətdarım. Oldu, öpürəm. Sağ olun, İsmail. Əziz müəllimlər, İdman TV sizi ürəkdən təbrik edir və çəkdiyiniz zəhmətin bəhrəsini görməyi arzulayır. Bəs sən nəyə gözləyirsən? Elə indi zəng et, təbrik et. Dərhal veriş qutaran kimi nömrə varsa, müəllimini zəng elə təbrik edək. Əlbəttə ki, təbrik edəcəyim bütün müəllimlərimizə əslində. Təbrik etmək lazımdır, onları bugün üzünü güldürmək lazımdır. Tələbələr necə edə bilər bunu? Dərs prosesində, tədris prosesində, gözəl cavabları ilə, dərsə hazırlıqlı olmaları ilə və universitetləri, məktəbləri bitirən uşaqlar isə əlbəttə ki, zənglərlə, gözəl xoş sözlərlə düşünürəm ki, müəllimlərimiz bugün tələbələrdən təbriklər gözləyirlər. Bəli. Və səhv eləmirəmsə, sənin təhsil aldığın yer də bir qədər pedagogikaya yaxındır. Bəli, bəli. Əslində belə bir... Yəni, mən əslində müəllim ailəsindənəm. Atam da bu peşəyə illərini verib və atamı da ekran vasitəsilə təbrik edirəm. Təşəkkür edirəm əməyinə, zəhmətinə görə. Və bugün bir qədər belə həm nostalji hisslərdir, həm təşəkkürlə dolu dəqiqələr keçir. Təbii ki, bu da əbəs deyil. Bax, yəni, ana müəllim, müəllimliklə danışırıq, müəllimlik barədə danışırıq, hakimlik barədə danışırıq. Bütün bu məsələləri eyni anda cəmləyəndə bunun hər biri xüsusi bir diqqət, xüsusi bir tələbkarlıq tələb edir insanlar. Və bu bir neçə yeri haçalanmaq necə baş verir? Yəni, problem yaratmır mı? Yox, əslində problem yaratmır, dərsə də çatdırırıq, səhər dərsdə də oluruq, həm axşam da bizdə bilirsiniz də hakimlərin tədrisi olur Dalğa Arena stadionunda. Yəni çatdırıq, hər ikisi də müəllimlikdir. Mən bilirsiniz ki, o komitədə təhsilin, hakimlərin təhsilin rəhbəriyəm. Bəli. Bu da təhsil, o da təhsil. Sadəcə burada ümumi olaraq həm məşqçi, həm futbolçu, həm müəllim, həm hakim, amma bu sahədə sırf hakimlərə diqqətimiz. Yəni, çətinlik yaratmır. Hətta mənim üçün xoşdur ki, mən öz işimlə məşğularım. Yəni, bu müəllimlik işi də çox gözəl bir işdir. Yəni, belə deyim də, akademiyada bizim tələbələr, həmin futbola gələn tələbələr, biz hakimləri oradan yetişdiririk. Biz hakimləri oradan dəvət edirik. Bəli. Sağ olsun, akademiya rəhbəri, futbol federasiyası rəhbərliyinə sıx əlaqədar seminarlar, treninglər olur. Biz bilirsiniz ki, hətta 4-cü kursda İdman Akademiyasına hakimli seminarı da keçirik tələbələrə. Yəni, oradan ən çox, mən komitədə də bu məsələni qaldırmışam ki, ən çox tələbələr bizim akademiyadan gəlməlidir hakimliyə. Yəni, futbol sahəsindən gəlməlidir. Ona görə də iş baxımından problem yaratmır. Hətta həzz alıram ki, hər iki tərəfdə də bu işə bağlı. Əslində, bu işin gözəlliyi də budur. Yəni, idmanla, o fiziki aktivliklə tədrisi birləşdirmək və o qeyd elədiyiniz kimi dəyərli mütəxəssisləri də yetişdirməkdir. Təhminə xam, mütəxəssis yetişdirməkdən söz düşmüşkən, yəni hansı ixtisaslara hazırda akademiyada maraq böyükdür və yaxud hansı ixtisaslara tələbat azdır? Ümumiyyətlə, düşünürsünüz, ixtisas seçimi baxımından, yəni hansısa bir ixtisası ixtisar edəsiniz və yaxud hansısa birinin fəaliyyət istiqamətini genişləndirəsiniz? Əslində, dediyim kimi, biz təzə ixtisaslar yaradmışıq və maraq, çox böyük bir maraq yaranıb bu ixtisaslara. Deyim sizə, deməli, 2016-cı ildə bizdə 4 minə yaxın tələbə var idi. Hal-hazırda 6 min
650 tələbəmiz var. Ona görə ki, maraq artıb, maraq artıb və bilirsiniz, konkurs da artıb. Məsəl üçün, həmişə belə bir, mən stereotiplərdən qaçmaq istəyirəm. Belə bir stereotip yaranmışdı ki, İdman Akademiyasına, kim ki haraya yaramır, gəlir İdman Akademiyasına daxil olur. Bilirsiniz, mən toxunur belə bir yanaşma. Ona görə ki, bizim tələbələrimiz doğrudan da ağıllıdır, kamallıdır və s. Ancaq bu təzə ixtisaslar yaradılandan sonra bizdə 500 bal tələbə daxil olur. Biz fərqli-fərqli qruplardan daxil olur. Əvvəlcə ancaq 5-ci qrup bizə daxil olurdu. İndi 2-ci qrupda menecment, 2-ci qrupda gəlir reabilitasiya məsəl üçün 5-ci qruptan tibb universitetin qrupundan daxil olurlar və s. və s. Ona görə maraq artıb. İdman menecment kommunikasiyaya da maraq artıb, məşqçiliyə də maraq artıb. Nəyə görə? Biz kariyeri mərkəzi də yaratmışıq, biz tələbələrə öyrədirik ki, CV-ni necə yazmaq lazımdır, intervyunu necə keçirmək lazımdır. Bu kariyeri mərkəzinin çərçivəsində çoxlu pul təminasız treninglar keçiririk, federasiyalardan deməli, rəhbərliyi dəvət edirik ki, tələbələrimizin arasından özlərinə işçiləri seçsinlər, könülləri seçsinlər və s. və s. Ona görə imkan yaratmışıq tələbələrə, ona görə maraq da artıb. Üzr istəyirəm, bax, belə bir sual dərhal ağlıma gəldi. Deməli, siz vurguladınız ki, müəyyən artıq məsələlər görülür, proseslər gedir, intervyu məsələsinə toxundunuz. Bu, təbii ki, müəyyən prosesin daxilində olan intervyudur. Amma mən digər məsələ, digər intervyu müsahibəyə fikir bildirmək istəyirəm ki, bax, adətən cəmiyyətdə televiziya işçiləri olaraq biz bunu daha çox fərqinə varırıq ki, məsəl üçün, bizim də sahəmiz olduğuna görə, müsahibə alarkən, idmançılardan müsahibə alarkən çətinlik çəkirik. Onlar öz fikirlərini ifadə eləməkdə müəyyən problemləri yaşayırlar. Bax, siz artıq bütün bu inkişaf mərhələlərini sadaladınız. Sizcə bu məsələ də yavaş-yavaş öz yoluna qoyulurmu? Adi intervyu, məsəl üçün, yarışdan gəlirlər, necə oldu? Bilirsiniz, yəni ki, belə görürsən ki, iki cümləni bir-birinin arxasıca quraşdıra bilmir. Yəni, bu iş üzərində də müəyyən artıq işlər gedirmi yəni prosesdə? Bəli, o tədrisdən əmələ gəlir, irəli gəlir. Bilirsiniz, tədris prosesində iştirak edən tələbələr istər-istəməz başlayırlar öz nitq mədəniyyətini yüksəltməyə. Bizdə belə bir fən də var, Azərbaycan dili və nitq mədəniyyəti. Onun çərçivəsində də böyük bir irəliləyiş gedir və bundan əlavə biz çalışırıq, biz program çərçivəsindən biz çox belə çıxa bilmərik, ona görə ki, tədris standartı var. Ancaq bundan əlavə ixtisas artırma kurslarında və tələbələrə deməli biz kurslar açırıq və s. Onlar çərçivəsində fakültativ olaraq biz NİK mədəniyyəti də tədris edirik, sonra Media Communication-da bilsinlər ki, intervyunu necə düzgün vermək lazımdır. Əslində, mənə də o lazım idi. Mən bura qorxa-qorxa gəlirdim ona görə ki, təhsilimi rus dilində almışam. Amma yox, maşallah. Çox gözəl ifadə edirsiniz fikirlərinizi. Uzun müddət Azərbaycandan kənar işləmişəm. Ona görə həkim kimi çalışmışam digər ölkələrdə və ona görə Azərbaycan dilini uzun bir müddət heç istifadə eləməmişəm. Ana dili olsa da, amma çətinliyi çəkildi, bunun qorxa-qorxa gəlirdim. Anır mənim, mən deyirəm ki, bir şey olsa siz məni fotoqrafçılırsınız. Ona görə test edin, inşallah studiyamızda qonaq eləyərək, belə ünsiyyət saxlayarıq. Bizim bu jurnalistikada olan həmin o tələbələrimiz, Avropa, o Qarabağ oynayanda istər Avropanın 2020 burada keçiriləndə həmin oyunlarda iştirak eləyiblər. Yəni, fəaliyyət göstəriblər, intervyular alıblar, şəkillər çəkiblər. Yəni, bu nə qədər ki, təhsil baxımına, elədir ki, praktika baxımından bu fəaliyyət göstərir. Bu, çox gözəl bir şeydir. Yəni, bilirsiniz, hər bir fəaliyyətin, hər bir işin praktikası önəmlidir. Elədir ki, idmanda. Yəni, belə deyək, hakim çox seminarlarda gəlsin, iştirak eləsin, çox məşqlər fiziki hazırlığına fikir versin, amma praktika baxımından praktika az olanda idarəçiliyə təsir edir. Elə də ki, bax, bu sistemdə. Ona görə də bu praktika baxımından akademiya hər bir şey edir ki, tələbələr praktika baxımından axsamasınlar, yəni praktikaları olsun. Çox
Ətraflı, bəli, maraqlı müzakirələr oldu. Qonşularımıza bəli, bu müzakirələrə görə təşəkkürümüzü bildiririk və təşəkkür etməmişdən öncə, ümumiyyətlə yekunlaşdırmamışdan öncə Təminə xanıma sonuncu sualımı ünvanlamaq istərdim, çünki bu sualı verməliyəm mütləq. İqbal, Təminə xanım, ölkəmizi təmsil edən, məsələn, beynəlxalq yarışlarda təmsil edən idmançılarımız var. Məsələn, onların tədrisində hansısa bir güzəştlər olunur mu? Qısa şəkildə istərdim cavablandırasınız. Güzəştlərə gələndə əslində, deməli, 2017-ci ildə mən səhv eləmirəmsə, ya 16-cı ildə, bəlkə səhv eləyərəm, 16-17. Deməli, Nazirlər Kabinetinin qərarı çıxdı, Akademiyanın təşəbbüsü ilə, 17-ci ildə. 17-ci ildə. Bilirsiniz, Bolonya sistemində 25%-dən artıq dərsləri buraxanları, imtihanlara buraxılmır bu insanlar. Milli yığmanın deməli, üzvlərinə bu aid deyil. O barədə Nazirlər Kabinetinin qərarı çıxdı. Biz onların tədrisini başqa cürə deməli, təşkil eləyirik ki, onların bütün materialları olsun və s. indi onlayn şəkildə müraciət edib. Yəni, tədrisdən geri qalmasınlar. Çox təşəkkür edirik ətraflı məlumatlarınız üçün. İqbal, artıq xəbərə keçməyin zamanı gəldi, əziz dostlar. Xəbərlərdən sonra yenidən studiyamızda dəyərli qonaqlarımızla birlikdə sizinlə birlikdə olacaq. Əziz dostlar, verilişimiz İdman Səhər davam edir və studiyamızın dəyərli qonaqları artıq öz dəvət olunma saatlarını gözləyirlər. Deyərdim ki, İqbal, artıq bir saatdan çoxdur studiyamızdadılar qonaqlarımız. Çox həyəcanla, çox sevərək gəliblər. Əlbəttə ki, dəyərli müəllimimiz buradadır və onun dəyərli tələbəsi buradadır. Bəli, müəllim günündən söhbət edirik və odur ki, müəllim tələbəni də dərhal dəvət etmək lazımdır. Amil Mirzəyev, Kökçün Karate ustası və onun tələbəsi Mikail Həsənov. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Təşəkkür edirik. Buyurun, xoş gəlmişsiniz. Karate ustalarımız və sizi studiyamızın qarşısında salamlayırıq. Çünki bunun səbəbi var, bizim adətimiz var, gələn qonaqlarımızı tərəzidə çəkisini öyrənirik. Buyurun, müəllim. Neçə göstərdi tərəzimiz? 82. 6. Normal çəkiniz neçə olur həmişə? Elədir, geyimlə bəli. Birlikdə, bəli. Buyurun. Altmış yeddi, iki yüz. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Buyurun, əyləşin. Sağ olun. İdmançılar adətən erkən oyanan olurlar. Yəni, müəllim, siz necə, saat neçədə oyanırsınız, məşqləriniz nə zaman başlayır? Mən ümumiyyətlə tez oyanıram həmişə. Tez oyanmağı sevirəm daha doğrusu. Onda insan daha enerjili olur, daha gümrah olur səhər tez oyanmaq. Və o gün ərzində də öz bəhrəsini verir. Məşqlərimiz əsasən axşamlar olur bizdə. Çünki bu məktəblə əlaqədar olaraq, uşaqların tədrisi ilə əlaqədar olaraq axşamlara salmışıq ki, dərsdən sonra yəni, rahat məşğul ola bilsinlər. İşləyənlər üçün də o daha əlverişlidir, işdən sonra məşğul ola bilirlər. Bugün müəllim olaraq ən, belə baxıram ki, sevimli və ən fəal tələbənizi sanki seçib gətirmişsiniz. Belədir, yoxsa
Bəli, yo, düzdür, təzədir, amma perspektivli idmançıdır, tələbədir. İnşallah uğurları var. Uğurları nə uğurlar var, elə özündən soruşaq. Birinci və ikinci yerlərə layiq görmüşəm. 21 avqust 2020-ci ildə birinci yerə layiq görmüşəm. 15 avqust isə ikinci yerə layiq görmüşəm. Harda, necə, niyə? Birinci Bakı birinciliyim var, ikinci isə Bakı turnirdir. Emil Şamilov bizim müəllimimiz şəhid olub, Allah rəhmət eləsin. Ona xatirə olunmuşdur və bunun üçün öz müəllimimə təşəkkür edirəm ki, bizi örgədir, belə bir yerlərə çıxardır və həmçinin məktəbdəki müəllimələrimə də təbrik edirəm ki, bu gün onların bayramıdır, bizə birlik örgədirlər. Ümumiyyətlə, dərslərin necə gedir, Mikail? Yəni, dərslər başladı, tədris də önəmlidir, bəli. Birinci növbədə dərsimizdir, şükür, örgənirik. İkinci növbədə isə idmandır. O da öz qaydasında həmişə kimi örgənirik. İnşallah ki, yaxşı bir yerlərə layiq görünənik. Belə. Ramil əlim, sizlə davam edəmək istəyirik. Karatənin nə qədər desəz növ var. Yəni, ən azı dəfələrlə müxtəlif adlar vurğuluyuruq, çəkirik və bu Kyokushinkai. Karate növüdür. Bizim dilimizdə o qədər də yatmasa da, yatımlı olmasa da, amma hər halda siz daha yaxşı ifadə edirsiniz onu. Bax, bunun digər karate növləri ilə oxşara fərqli cəhəti nədir? Yəni, bunu Kyokushinkai eləyən məsələ nədir? Çox gözəl sual verirsiniz. Kyokushinkai digər döyüş növlərinə, döyüş sənətlərindən seçilən cəhətləri var. Məsələn, Kyokushinkai bu növündə mütləq idmançı fiziki möhkəm olmalıdır. Bir nömrəli. Fiziki möhkəm olmalıdır. Sonra onun arxasında gəlir, texnikalar gəlir, döyüş gəlir. Məsəl üçün, başqa idman döyüş növlərində onun fərqlənmək odur ki, məsələn, başqa döyüş növlərində əllə sifətə vurmaq var. Məsələn, Kyokushində də əvvəllər əllə sifətə vurmaq olub. O, ciddi zədələr, travmalar, zədələr yaratdığına görə, problemlər yaratdığına görə o, əllə sifətə vurmağı qadağan eləyib. Burada əsas, yenə təkrar edəm, fiziki möhkəm olmalıdır, iradəsi möhkəm olmalıdır, dözümlüyü möhkəm olmalıdır. Əlbəttə ki, psixoloji hazırlıq da düşünürəm ki, burada mühüm rol oynayır. O məsələyə, ümumiyyətlə, psixoloji idmançıların hazırlıq məsələsinə toxunacaq. İqbal, növbəti təbrikimiz var və dəyərli idmançılarımız öz müəllimlərini video rolik vasitəsilə təbrik edirlər. Gəlin birlikdə izləyək. Mən Çınayev Rəsul, Avropa və Dünya Çempiyonu, Olimpiya mükafatçısı. Qazandığım bütün uğurlarıma görə mən öz müəllimlərimə borcluyam. Salam, İsmail əlim, necəsiz? Yaxşıyam, mən sizi təbrik edirəm, bugün müəllimlər günüdür. Sizin zəhmətiniz üzərimdə çox olub, mən həmişə onu dəyərləndirmişəm və yenə dəyərləndirəcəm. Həmişə var olasınız, mən sizi çox istəyirəm, çox sevirəm, sizdən qürur duyuram. Və hər kəsin sizin kimi müəllim olmasını arzu edirəm. Dostlar, təşəkkür edirəm, minnətdaram. Hamiyə sənin kimi tələbə də qismət olsun. Amin. Sən qədir bilən olmalısan. Sən bir dənəsən. Çox sağ ol. İnşallah hər şey yaxşı olacaq. İnşallah, inşallah. Sağ ol. Sağ ol, yaxşı ol. Əziz müəllimlər, İdman TV sizi ürəkdən təbrik edir və çəkdiyiniz zəhmətin bəhrəsini görməyə arzulayır. Bəs sən nəyə gözləyirsən? Elə indi, zəng et, təbrik et. Çempionumuzun öz müəlliminə ünvanlanan gözəl təbrikini eşitdi Rəsul Çunayevin. Bəli, Rəsul Çunayev və onun timsalında digər idmançıları nəticələrinə görə boşda olduqları müəllimlər var və onlar da bir-bir təbriklərini ünvanlayırlar. Qonaqlarımızla yenidən davam eləmək istəyirdik. Bax, hazırda ya bizim ölkəmizdə və yaxud da ki, ölkə xaricində hansı ciddi yarışlar var, hansı ciddi yarışlar gözləyir sizi və hazırlıq prosesi necə gedir? Bizdə hal-hazırda indi bu ayın 10-na kəmər imtihanları gözləndir tələbələrdə. Bəli. O ayın 10-u baş tutacaq inşallah.
Sonra noyabr ayına Respublika çempiyonu, Azərbaycan Respublika çempiyonatı nəzərdə tutmuşuq keçidmi inşallah. Hal-hazırda ona hazırlıqlar gedir bizdə. Növbəti illərdə də 2022-ci ildə Ukraynada baş tutacaq dünya çempiyonatına hazırlıqlar gedir. Hal-hazırda indi o barədə yığma komandanın məşqləri gedir, hazırlıqlar gedir. Mikail'dan soruşmak isterdim. Müəllim bayaq qeyd elədi ki, Mikail gələcəyi olan, perspektivi olan idmançılardan biridir. Ümumiyyətlə, karateyə marağın necə yarandı? Necə oldu ki, bu idman növü səni özünə cəlb etdi? İlk öncə mən karateyə balaca az yaşlarımdan gəlmək istəyirdim. Biraz vaxt keçəndən sonra istədiyimə nail oldum və karateyə davam etdim. Karateyə gəldiyim müddətdən bəri də karateyə biraz da həvəsim artdı və bu idman növünü belə deyə də çox sevirəm. Və əslində bu işdə də düşünürəm ki, o uğurlarınızda və o həvəsin yaranmasında müəllimlərin, mütəxəssislərin rolu danılmazdır. İqbal, bugün təqvimə düşən hadisələrlə də zəngindir. Dəyərli idmançıların ad gününü qeyd edirik və əlbəttə ki, bunları təqvimdə xatırlayırıq və dünya xokkey idman növünün Bəli. Ən tanımış nümayəndələrdən birinin bugün doğum günüdür. Mario Lemieux'nin doğum günüdür və əziz dostlar, o 1965-ci ildə Kanada'da dünyaya göz açıb və dünyanın ən məşhur idmançılarından biridir. 66 nömrəli geyimlə məşhur olub və səhv etmirəmsə, hazırda bu geyim dəstini artıq digər xokkey ustaları geyinmir. Yəni, o qədər məşhurlaşdırıb ki, bu geyimi eləcə də öz oyunu ilə, öz taktiki gedişi ilə ondan sonra heç kim bu geyim dəstini geyinmək istəməyib. Bu da idmançının önəmini, dəyərini, dünya idmanında olan yerini göstərir. Elə nömrələr var ki, onlar həm əslində komanda idman növlərində onlar əbədləşdirilir. Uzun müddət bir idmançı o kluba çox yüksək şəkildə səviyyədə xidmətlər göstərir və onun gedişindən sonra, karyerasını bitirməsindən sonra o əbədləşdirir o nömrə və artıq onun heç kəs adı ilə geyinmir. Bağlıdır və bu dəyərli idmançı barəsində maraqlı bir materialımız var. Gəlin birlikdə izləyək.
Mario Lemieux'nin hakeyde o taktiki gedişlerini, güzel oyunlarını əks etdilən rolikimizi izledik ve onun bir daha ne kadar büyük ve değerli idmançı olduğunun şahidi oldu. Bəli, belə idmançıların sayı çoxdur doğrudan da. Və qonaqlarımızın xüsusi bir təbrikləri var, onu eşitək. Bəli, Ramil Məməsində sizi də bu idman növünü öyrədən, sizə də bu idman növünü sevdirən müəllimləriniz var. Düşünürəm ki, onları təbrik etməyin zamanı yetişdi. Bəli, bizim inkişaf etməyimizdə, yetişməyimizdə bizim də hər kəsin olduğu kimi bizim də müəllimlərimiz olub. Buradan bizim federasiyanın, bizim müəllim kollegiyasının hamısını təbrik edirəm. Benim ilk müəllimim Aziz Əşrəfov olub. Hal-hazırda Dünya Oyama Köşün Karate Federasiyasının icraçı direktoru vəzifəsindədir. Və onun bizə dəstəyi çox böyükdür. Burada bizim müəllimimiz Hamlet müəllim var. Çox, əziyyəti çoxdur bizim üstümüzdə. Ruslan müəllim var, federasiyamızın vitse prezidentidir. Və digər müəllimlərimiz var. Mən bütün müəllim adını daşıyan hər kəsi təbrik edirəm. İnşallah Allah onların əziyyətini yerə vurmaz. Uğurlarımız bol olar, daim olar. İnkişaf eləyir bizim tələbələr də bizdə. İndi əlimizdən gələni bizdən sonraki nəsillər daha mükəmməl sürətdə çatdırma. Bəli, elə bu xoş arzularla hər iki qonağımıza təşəkkür edirik. Və Ramil müəllim, bugün İqbal Əli boş gəlməyibdi. Burada görürəm ki, bizim də federasiyanın adından sizə bizim öz hədiyyəmiz var. Buyurun. Azərbaycan Respublika Kontakt Karate Federasiyası Dünya Oyama Kökşün Təşkilatı İdman kanalının səhər proqramına öz təşəkkür bildirir. Çox sağ olun, təşəkkür edirik. Biz də federasiyaya təşəkkürümüzü bildiririk. Və İdman kanalının rəhbəri Rövşan Tahiroğlu Novruzov müəllimə bunu təbrik edirik. Çox sağ olun, bizi dəvət elədiyinizə görə sizə də bu işlərdə uğurlar arzulayırıq. Çox sağ olun, biz sizə təşəkkür edirik. Əlbəttə ki, bu diqqətinizə, qayğınıza görə sizə və federasiyaya və bu təltifə görə kim düşünübsə, hər kəsə təşəkkürümüzü bildiririk. İdman TV adından və İdman Səhər, İdman Kollektivi adından təşəkkürümüzü bildiririk. Bugün gözəl təltifimizi də aldıq. İqbal, artıq verilişimizi də yekunlaşdırmağın zamanı yetişdi. Bəli, belə, hörmətli tamaşaçılar, daha bir səhər sizinlə açdıq. Növbəti işlərimizdə görüşürüz. Sağ olun.